Salam, bugündən qəbul imtahanına az bir müddət qaldığı üçün bir sual, bir izah paylaşacağım. Hansı ki, qəbul imtahanında ən çox rastlandığımız və abituriyentlərin də səhv saldığı hissələrin izahını vermək istəyirəm. Ümid edirəm ki, hər biriniz üçün faydalı olacaq. Deməli, bugünkü mövzumuz nədir? Börəyə gələn börək arteriyası və börəkdən xaric olan börək venasında olan maddələrin miqdarı haqqında olacaqdır. Deməli, biz bilirik ki, börək arteriyası arterial qanı gətirir. Arterial qan dedikdə bu qan börək arteriyasının içərisində CO2-nin miqdarı az, oksigen qazının miqdarı çoxdur. Və börək arteriyasının tərkibində olan maddələrdən, məsələn, zərərli maddələr daha çoxdur. Yəni, sidik cövhəri və duzların miqdarını nəzərdə tuturam. Börək arteriyasına gəldikdə, hansı ki, bu duzlar, bir də sidik cövhəri. Sidik cövhəri. Bunun miqdarı da maksimum olur börək arteriyasında. Börəkdən keçdikdən sonra, börək venası vasitəsilə börəyi tərk edir qan. Hansı ki, artıq börək venasında qanın içərisində venoz qan olduğuna görə karbon qazının miqdarı maksimum, oksigenin miqdarı isə minimum düşür. Duzlar və sidik cövhəri artıq təmizləndikdən sonra börəklərdə sidik vasitəsilə duz, sidik cövhəri, bunun miqdarı isə minimuma enir. Glikoza haqqında danışası olsaq, normal sağlam bir insanın belə qanında müəyyən qədər glikoza olur. Hansı ki, gələn glikozanın miqdarı arteriya damarlarında nisbətən börək venasına görə daha çox olur. Çünki tutaq ki, özümüzdən bir rəqəm qoyuram. Börək arteriyası ilə gələn qanın içərisində tutaq ki, 10 qram glikoza var. Çıxan börək venasının tərkibində isə 8 qram olacaqdır. Bunun heç bir məntiqi əsası yoxdur. Sadəcə olaraq izah üçün nəzərdə tutulub bu qiymətlər. Çünki börək arteriyasının funksiyası budur ki, börəyə gələn zaman onu oksigen və qidalı maddələrlə zənginləşdirsin. Yəni, bu bir orqandır. Bunun da tənəffüsə və qidalanmaya ehtiyacı var. Necə ki, börək arteriyasının tərkibində olan oksigen orqana verilir. Orqanda olan karbon qazı yenidən börək venasına qana keçirsə, eynən börək arteriyasının gətirdiyi qidalı maddələr, glikozanın miqdarı da müəyyən qədəri börəklərin hüceyrələrinin qidalanması üçün verilməlidir. Ona görə də börək arteriyasında glikozanın miqdarı börək venasına nisbətən bir miqdar çox olur. Sonra elektrositlərin miqdarından danışası olsaq, hər iki damarda da elektrositin, yəni formal elementlərin miqdarı bərabər olur. Bunlar heç vaxt börəklər vasitəsilə xaric edilmir. Və bu hissələrə aid suallar test imtahanında, qəbul imtahanlarında, hətta topluda da yetəri qədər var. Bu hissələrə diqqət yetirmək lazımdır. Börək arteriyası deməli, başlanğıcını götürməlidir bilavasitə, belə deyək də, arterial damarlardan, aortadan. Börək arteriyası heç vaxt aşağı boş venaya birləşməz bilavasitə. Yəni, ora açılmır axarları. Börək venasının axarı açılmalıdır. Börək venalarının axarı da aşağı boş venaya açılmalıdır. Yəni, bu hissələrə aid suallar test imtahanına düşür. Test toplumumuzda da var.